Hər vaxtınız xeyirli olsun, dəyərli tamaşaçılar. Bugün çox maraqlı bir mövzuya toxunacağıq. Səhiyyə sahəsindəki proqram yeniliyindən danışacağıq. Bu proqram yeniliyinin adı nədir? Pasiyentlərə, ümumiyyətlə xəstəxanalara hansı faydası olacaq? Bizim qonağımız var studiyamızda. Respublika Diagnostika Mərkəzi Maliyyə Direktoru Salahov Sadiq bəy. Xoş gəlmisiniz. Ümumiyyətlə, səhiyyə sahəsindəki bu proqram yeniliyinin adı nədir? Tətbiq olunarsa, hansı nəticələr olacaq həm pasiyentlər, həm xəstəxana üçün? Proqramın adı OLESOFT-dur. Biz bu proqramı yaratmaqda əsas məqsədimiz həm idarə etmək üçün, həm pasiyentlər üçün prosesi daha da sadələşdirmək, daha da sürətli eləməkdir. Klinikalarda əksəriyyətində pasiyentlərin qəbulu üçün ayrı proqramdan istifadə olunur, hesabatçılıq üçün ayrı proqramlardan istifadə olunur, sənəd dövriyyəsində müxtəlif proqramlardan istifadə olunur və yaxud da ki, müxtəlif qovluqlarda istifadə olunur və bu prosesi biz avtomatlaşdırmaq qərarı verdik. Qərar verdik ki, belə bir proqram yaradaq ki, bunların hamısının özündə əks etdirən bir proqrama ehtiyac var. Və bunu alternativ proqramları araşdırdıq, xarici bazarda, daxili bazarda ona uyğun bir məhsul tapacaq və qərarlaşdırdıq ki, belə bir proqram yaradaq. Bu proses üzərində başladıq, il yarım çalışdıq və ilkin olaraq RDM, yəni Respublika Diaqnostika Mərkəzində biz artıq o layihə hətta testdə də başlamışıq. Necədir testin nəticələri? Testin nəticələri bir neçə modul artıq test olunur, uğurludur, artıq yekunlaşmaq üzrədir. Yəqin ki, yaxın dövrlərdə artıq bu proqram tam tətbiq olunacaq. Bu proqramın pasiyentlərə üstünlüyü nədir? Ondan danışmaq üçün olaraq sizin sualınıza cavab olaraq. Pasiyentlərə üstünlüyü budur ki, həm bu prosesi sürətləndirəcək, pasiyentlərin qəbulu zamanı, sonrakı proseslər zamanı artıq məlumatlar daha erkən veriləcək pasiyentlərə. İkinci bir üstünlüyü ondadır ki, artıq hər bir pasiyent məlumat əldə etmək üçün kağız daşıyıcı ehtiyac duymayacaq. Bu zəhmətdən qurtulacaq. Bəli, bu zəhmətdən qurtulacaq. Hər bir pasiyentin orada istifadə haqqı olacaq. Biz bunu həm applikasiyasına düşünmüşük, telefon tətbiqi düşünmüşük. Telefon tətbiqində artıq RDM-in, Respublika Diaqnostika Mərkəzinin OLESOFT applikasiyasını yükləməklə artıq o özünün keçmiş dövrdə, hətta 2 il, 3 il öncəki məlumatlarını əldə edə biləcək. Bu tip üstünlüyü gələcəkdə biz düşünürük başqa xidmətlərdir ki, hansı ki onlayn pasiyent, onlayn qaydada pasiyent o xidmətlərdən faydalana bilsin. Hətta növbə sistemini də daxil edəcəksiniz. Bəli, artıq onu eləmişik hətta. Eləmişsiniz. Hətta eləmişik. Onlayn növbə olacaq orada artıq aplikasiyadan gələcəkdə biz ödənişini nəzərdə tuturuq. Artıq öncədən ödəniş gəlib bu klinikada. Kasa ödənişi üçün növbə gözləməməsi nəzərdə tutulur. Çünki növbə ən çox insanı bezdirən bir prosesdir. Və applikasiya dediniz, onun tətbiqi, yəni vətəndaşlar tərəfindən asandırmı istifadə edilməsi, ya necə? Təbii ki, çox asandır. Yəni, sizə deyim ki, telefon menüsünün belə daha rahatdır. Yəni, hər hansı bir asar xidmətin saytını giririk, biz hansı bir qeydiyyatdan keçirik orada. Yəni, hamı rahatlıqla istifadə eləyə biləcək. Hamı rahatlıqla istifadə eləyə biləcək, bəli, çox rahat. Tətbiqi var. Xəstəxanalardan başqa digər sahələrdə də tətbiq edilə bilərmi bu proqram? Bəli, biz bu proqramı elə işləmiş ki, bu çox multifunksionaldır. Belə ki, yəni biz onu hazırlayarkən düşündük ki, bu gələcəkdə digər sahələrdə istifadə oluna bilsin. Bu tətbiqdə biz çox modullar özündə əks etdirir. Məsələn, insan resurslarıdır, anbar modulu, təchizat, maliyyə, müasibatlıq, vergi hesabatları, idarəçi ilə bağlı sənədləşmə, bayaq qeyd elədiyim sənədləşmədir, sənəd dövriyyəsi olsun, tapşırıqlar olsun, elanlar olsun. Hər hansı bir təşkilatda baş verən istənilən təsərrüfat fəaliyyəti, maliyyə fəaliyyəti və yaxud da hər hansı bir aktivitə artıq bu proqramda öz əksini tapacaq. Və bunu biz ilkin olaraq hesabatçılığın və ümumiyyətlə ilkin məlumatları pasiyentlər üzərindən eləmişik. Bu, başqa biznes sahəsi də ola bilər, dövlət idarəsi də ola bilər. Bunların hər birində bu proqram tətbiq oluna bilər, onu uyğunlaşdırıla bilər. Məsələn, bir mötərizə açıq, tamaşaçılarımıza da qaranlıq qalmasın. Biznes sahəsində istifadə olunsa, nə kimi yeniliklər olacaq, nə kimi asanlıq olacaq?
Ne kimi asanlıqlar olacaq, siz deyim. Bu məsələdə belədir ki, bu proqramda mən özüm bildiyiniz kimi maliyyə direktoruyam. Bu hesabatçılığı hazırlamaq üçün bir neçə mənbədən məlumat alırıq, onları cəmləşdirib hesabatlar hazırlayırıq. Artıq ona ehtiyac qalmayacaq. Artıq bir proqram təminatında biz bütün məlumatları görə biləcəyik. Və hesabatların hazırlanması da artıq avtomatlaşmış olacaq. Avtomat şəkildə baş verəcək proses insan əməyinə çox yormayacaq insanları. Çox az vaxt gedəcək və bir kliklə istədiyimiz hesabatı əldə edə biləcəyik. Vaxta və zəhmətə qənaət. Belə başa düşdüm. Və deyə bilərikmi ki, yaxın gələcəkdə bu proqrama süni intellekt daxil olacaq? Əslində biz onun üzərində çalışırıq. Hətta artıq prosesi planlayırıq ki, ilkin plan hazırdır. Biz yanvardan artıq onun süni intellektdən istifadə eləməyi düşünürük. Nəzərimizə tutduğumuza görə yaxın bir il ərzində, ən gecə 2 il ərzində bu artıq süni intellektdə, süni intellektdən də istifadə olunacaq burada. Bu daha çox proqnozların verilməsi olsun, təhlillər olsun. Bu tipli işləri artıq süni intellektdə özü bu proqramda apara biləcək. Proqnozları da süni intellekt vasitəsilə olacaq, təhlillər də. Artıq insana ehtiyac qalmayacaq. Əslində insan o məlumatı ötürəcək, sadəcə insan əməyi olmadan bəli, o nəticələr əldə olunacaq. Və bu tip proqramların ümumiyyətlə yaşıl iqtisadiyyata tövhəsi nədir deyə sual versək sizə? Əslində elə biz bunu düşünərkən bir də onu nəzərə aldıq ki, bu olarsa, bu proqram olarsa, artıq sənət dövriyyəsinə o qədər də gərək qalmayacaq. Söhbət kağızlardan söhbət gedir ki, artıq əmrlərin verilməsidir, göstəriş tapşırıqların verilməsidir, hesabatların kağızlar üzərində olunmasıdır. Onlara ehtiyac olmayacaq. Yəni bu ağaclarımız kəsilməyəcək. Yəni ağaclarımız kəsilməyəcək. Biz bu sərfiyyatı minimalizə eləyəcəyik. Yəni minimuma salmağa çalışacaq bu proqram vasitəsilə. Yəni dəfələrlə artıq kağız sərfiyyatı azalacaq. Və bütün bu məlumatlar artıq tapşırıqların icrası olsun. İmzaları elektron eləməyə nəzərdə tuturuq. Bu proqramın hətta daha böyük üstünlüklərindən biri də odur ki, bilirsiniz ki, istənilən təşkilatlarda bəzi təşkilatlar xidmət satır, bəziləri xidmətə alır, bəziləri mal satır, bəziləri mal alır. Artıq kontraktda olduğumuz hər hansı bir təşkilat, mal alan olsun, mal satan olsun, onların belə orada istifadəçi hüququ olacaq. Yəni, onlar da yüzlər aça biləcək orada və onlar da artıq məhsullarının həmin o satdıqları yerə çatdığını o proqram vasitəsini görəcəklər. Onların bir o proqrama yetkisi olacaq və gələcəkdə üzləşmək üçün bu daha çox maliyyədə istifadə olunur və yaxud da ki, məktublaşmada da belə istifadə olunur ki, qarşılıqlı üzləşmələr olur, sənədlər şəklində olur. Onlara ehtiyac qalmayacaq. Artıq proqramdan görünəcək ki, hər ikisində dövriyə qalır. Dəqiq hər şey, dəqiqliyinə. Dəqiq və operativ. Ən önəmlisi də operativ. Və bu tətbiq vasitəsi ilə bəzi dələduzların, fürsətçilərin də qarşısı alınır məncə. Bəli, əslində bu proqram vasitəsilə daha öncə, az öncə qeyd elədiyim kimi, bu proqram vasitəsində artıq neqativ halların qarşısı alınacaq. Necə ki, artıq orada operativ qaydada nəzarət olacaq ki, mal satan, malı qəbul edən, eyni vaxtda görəcək ki, hansı malı göndərib və hansı mallar qəbul olunur. Bu həm işçi səviyyədə, həm rəhbəri səviyyəsində buna nəzarət olacaq eyni qaydada. Ki, təhvil olduqdan sonra sənəd rəhbərin qarşısına getməyəcək. Rəhbəri onu canlı qaydada proqramla görə biləcək ki, sonra ora bir müdaxilə olmasın, dəyişikliklər olmasın və göstərilən xidmət və yaxud da ki, satılan mal və yaxud qəbul edilmiş mal reallığı əlləşdirəcək. Və bu proqram Azərbaycandan kənarda təqdim olunubmu və olunubsa nəticələri necədir? Bu proqramı əslində biz ilkin olaraq Azərbaycanın önümüzə hətta, yəni Azərbaycanda təqdim eləməmiş, düzdür, Respublika Diaqnostika Mərkəzində bunu testə başlayıb, amma ictimaiyyətdə bilinmirdi ki, belə bir proqram tətbiqi var. Biz bunu artıq Qazaxıstanda, ayın 11-də orada beynəlxalq konferans var idi, maliyyəsində beynəlxalq konferansı var idi. Biz orada onu təqdim elədik. Maraq var idi mi? Onlarda əməli maraq yarandı buna qarşı və onu istəyirlər əslində proqramı. Biz onlara bildirdik ki, hələ proqram test mərhələsindədir. Test mərhələsi bitdikdən sonra biz
bu məhsullardan siz də yararlana bilərsiniz. Bu proqramın ən böyük üstünlüklərindən biri odur ki, yəni bu proqram alışı üçün ölkədən kifayət qədər pul axını gedir. Çünki ölkəmizdə düzdür, ayrı-ayrı proqramlar var, amma bütün bu modulları özündə əks elətdirən elə bir proqram, alternativ bir proqram yoxdur. Ona görə də yenilik deyirik adına. Bəli, ki artıq Azərbaycan öz belə bir məhsulu var, bu proqram vasitəsilə istənilən növ fəaliyyət sahəsinə dövlət qurumu olsun, özəl sahələr olsun, hər birində fəaliyyətə nəzarəti qurmaq mümkündür. Biraz əvvəl pasiyentlərin bu əgər proqram tətbiq edərsə olanın rahatlığından növbət olsun və başqa prosedurlar olsun ondan danışdıq, amma xəstəxanalara bu tətbiqin xeyrindən, faydasından danışmadıq. Bəs xəstəxanalara faydası nə olacaq? Xəstəxanalara bunun ən çox faydası odur ki, məsəl edeyim, ilkin olaraq bir, hesabatçılıq üçün çox rahatdır bu, idarə etmək üçün çox rahatdır bu, prosesin sürətlənməsi üçün çox rahatdır və klinikalar artıq 200 proqramdan deyil, bir proqramdan bütün hesabatlarını hazırlaya biləcəklər. Bu və ya buna bənzər bir neçə hal saya bilərəm ki, yəni bunu idarəçilik üçün daha çox üstünlüyü var bunun, həkimlərin fəaliyyətinə nəzarət olsun, xəstələrin vəziyyətinə nəzarət olsun. Bunların hər biri üçün çox... Ziyanı yoxdur, xeyri var. Daha çox xeyri var, bəli. Çox sağ olun, təşəkkür edirik faydalı məlumatlar üçün. Sağ olun. Mən sizə təşəkkür edirəm. Sağ olun.